Real televiziyasının Rusya bürosu efirdədir. Moskvada, Qızıl meydanda, 2-ci dünya müharibəsində faşizm üzərində qələbənin 76-cı il dönümünə həsr olunmuş hərbi parad keçirildi və qeyd edim ki, hərbi parad bir saatdan biraz çox davam etdi və hərbi paradda 12 minə yaxın hərbiçi iştirak etdi və bunlar arasında zabitlər, əskərlər, hərbi təhsil müəssisələrinin tələbələri, kursantlar, habelə Fövqəladə Hallar Nazirliyinin bölmələri, Rusiya Qvardiyası və Sərhəd Qoşunları vardı və 12 min əskər qırmızı meydanda addımladı. Hərbi paradın ikinci hissəsində isə hərbi texnika nümayiş olundu. 200-ə yaxın hərbi texnika nümayiş olundu və qeyd edim ki, Rusiyanın müasir eləcə də perspektivli hərbi texnikalarından olan Su-57 qırıcıları, T-90 tankı, BMP-2 piyadaların döyüş maşınları, Mi-28 helikopteri və digər nəqliyyat vasitələri yeni formada nümayiş olundu. Bundan əlavə, bugün qırmızı meydanda ilk dəfə olaraq Tayfun hava müdafiəsi, yüksək qoruyucu zilehri avtomobili də nümayiş etdirildi. Paradın üçüncü hissəsində isə 76 təyyarə və helikopter qırmızı meydanın səmasında göründü və qeyd edim ki, bu ilki uçuşlarda strateji raket daşıyıcısı Tu-160-ın uçuşu bu ilki paradın özəlliyini təşkil etdi və qeyd edim ki, bu cihaz da ilk dəfə bu paradda nümayiş olundu. Və qeyd etmək istərdim ki, paradda epidemioloji durumla əlaqədar olaraq iştirak edən hər bir şəxsi heyət könüllü olaraq COVID-19-a qarşı peyvənd olunub. Bu səbəbdən də epidemioloji durum nəzərə alındı və qonaqlardan isə tədbirdə iştirak etmək üçün 3 COVID testi istənilirdi və bunlar da əlbəttə ki, nəticələri negativ olmalıydı. Və qeyd edim ki, bu ilki paradda Rusiya tərəfi digər dövlətlərin nümayəndələrini dəvət etmədi və bunu Kremlin sözçüsü Peskovun sözləri ilə desək, yubiley tarix olmadığı üçün edildi, ancaq onu da nəzərini çatdırmaq istərdim ki, bugünkü paradda, hərbi paradda Tacikistanın prezidenti İmomali Rahmon da iştirak etdi və paradda çıxış edən Rusiya Federasiyasının prezidenti bugünün SSRİ xalqlarının faşizm üzərində bircə qələbəsi adlandırdı. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.